بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين، والصلاة والسلام على أشرف الأنبياء والمرسلين نبينا محمد وعلى آله وصحبه أجمعين. رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقه قولي. اللهم علمنا ما ينفعنا وانفعنا بما علمتنا وزدنا علما. أما بعد، تمام. قردشلار son zamanlar bu cah tadil ve tabidi fitnəsə bağ çoxlu suallar gəlir və qardaşlar bir nəsihət istəyirlər, bir açıqlama istəyirlər. Və gələn suallardan biri odur ki, yəni bu cəh fitnəsi artıq Azərbaycana girib, bunun fəsadları barəsində və kör-kör olan təqlid və bunun nəticəsi ilə qardaşların bir-birinə qarşı düşmənçilik mövqeyi tutmaları, parçalanmaları, ixtilafa düşmənləri, bu barədə nə deyə bilərsiniz? Və bunun çıxış yolları. Və mən də istədim bir dərs olsun, yəni bir mesela bir dərs kimi və yaxud bir nəsihət kimi, yəni qardaşlarıma nəsihət edeyim, ola bilsin ki, Allahdan qorxanlar üçün bir fayda oldu. Ümumiyyətlə, qardaşlar, bu cəhf fitnəsi, yəni bunun bənzəri artıq Azərbaycanda olub. O da təkvir fitnəsi olub. Yəni bilirsiniz ki, əvvəllər Azərbaycanda təkvir fitnəsi oldu. Bunun nəticəsi ilə səhvlər parçalandı, nə qədər qardaşlar ayrıldılar, nə qədər qardaşlar zəhətə düşdülər. Yəni bu, xoşa gələn bir hadisə deyildi. Lakin buna baxmayaraq, yəni nə qədər qardaşlar yollarını azdılar. Biz buna sevinmirik. Biz ümumiyyətlə hər bir müsəlmana qarşı rəhmli olmalıyıq. Çünki Şeyx Hüseyn ibn Teymiyyə rəhməhullah buyurur ki, yəni əhlüsünnə bütün məxluqata qarşı rəhmli və ən ədalətli olandır. Lakin deyir, bidət əhli isə bir-birinə qarşı deyir, düşmən mövqeyində onlar və bir-birlərini təkfir etməklə məşğuldurlar. Amma əhlüsünnə elə deyil. Əhlüsünnə həmişə məxluqata qarşı rəhmlidir və ən ədalətli olanlardır. Və biz də hər bir azmış qardaşımız üçün hidayət istəyirik. Onun haqq yolu düşməsini, onun bağışlanmasını diləyirik. Və bu fitnəni biz keçmişik. Yəni, buna bənzər bir fitnəni biz keçdik. Və ixtilafa düşdü qardaşlar, parçalanma oldu. Və nə qədər qardaşlar əhlüsünnə əqidəsindən, mənhəcindən çıxdılar. İndi də təcrid fitnəsi düşüb ortaya. Və çox təəssüflər ki, bu da artıq bizim ölkəyə də gəldi. Və bunun səbəbi ilə artıq qardaşlar bir-birlərinə qarşı çox bir sərt mövqe tutublar. Yəni, bir-birlərini təhqir edirlər, bir-birlərinə qarşı nəmmamlıq, qeybət, haqların zay olması. Bunlar hamısı bu təcrid fitnəsinin bəlalarıdır, fəsadlarıdır. Və bilmək lazımdır ki, Allah Subhanahu və Teala və onun Rəsulü bizə bunu qadağan edib, qardaşlar. Yəni, bir məsələdə ya ixtilafa düşübsə, qardaşlar, bunun həlli yolları var. Yəni, bunun həlli yolları bir qrup açıb, WhatsApp-da bir qrup açıb, Facebook-da bir səhifə açıb, YouTube-da bir kanal açıb, orada müzakirə edib, fitnəyə səbəb olan, söz-söhbət səbəb olan məqalələr paylaşmaqla, çıxışlar eləməklə həll olunmur, qardaşlar. Bunun həll yolu odur ki, bunu həll yolu alimlərə qayıtmaqla, elm tələbələrini bu məsələni qaytarmaq olur. Qoy bu məsələ elm tələbələri öz aralarında həll eləsinlər. Lakin bugün qardaşlar hərəsi bir qrup açır, mövzu atılır ortaya və başlayır münaqişə, mücadilə, söz-söhbət, o onun qibətini edir, bu bunun qibətini edir, bir-birinə tən edirlər, haqlar zay olub, artı müsəlman haqlar zay olub. Ona görə haqsız yerə cəh olanda haqlar zay olur. Necə ki, haqsız yerə təkvir olubsa, haqlar necə zay olduysa, həmçin təcrif nəsə elədir. Təkvir, təcrif bunun hər ikisi vaid babından, hər ikisi əhkam babındandır. İnsanlara hökm vermək, onlar haqqında qərar vermək babındandır. Əgər sən haqsız yerə bir insan təkvir edirsənsə, artıq onun malı, qanı, onun canı, namı sənə halaldır. Eləcə də əgər haqsız yerə cəh edirsənsə, yenə onun haqqına girmiş olursan, çünki artıq onun haqqı zay olur. Onun haqqında danışmaq, onun haqqında qeybət eləmək bəziləri üçün halallaşır. Deyirlər ki, bidət əhlinin daha danışmaq olar, problem yoxdur, qeybət sayılmır. O hicr olunur, təhzir olunur. Onun haqları pozulur, qardaşlar. Haqsız yerə olanda artıq o insana zülümdür. Bunu başa düşmək üçün, qardaşlar, alim olmaq lazım deyil. Allah Subhanahu Taala ayələrini oxumamısınız. Heç olmasa Ramazanı bir dəfə Quranı xətm eləmirsiniz. Oxumursunuz, görmürsünüz ki, Allah Taala bu şeyləri bizə qadağan eləyib. Məgər hədisləri oxumursunuz. Hamınız bu qədər qruplarda mövcudsunuz. Yəni o hədislərdən, ayələrdən faydalanmırsınız. Bilmirsiniz ki, bunda haramdır, qeybətdir, nəmmamlıqdır, ara qızışdırmaqdır. Bunlar hamısı haramdır, qardaşlar. Və əhlüsünnənin qaydası, mənhəci və əxlaq, əgər bir məsələdə ixtilaf düşərsə, o ixtilafa birinci cahillər girişmir. O ixtilafı həll eləyən taksi şoförləri, əti satanlar, ət satanlar, baqqallar eləmir, qardaş, o məsələni. O məsələ onlar həll eləmir, o məsələni elm tələbləri həll eləməlidir. İndi yerə düşüb ortaya, hər şey hamı düşüb ortaya,
qeyd etdiyim sinifdə olan insanlar başlayır bu məsələlərdə danışmağa və bir-birinə haqlarına girirlər. İxlaf düşüb, partilama düşüb, bugün qardaşlar bir-birlərinə salam vermir bu məsələlərə görə. Hətta elələr var ki, evdə doğma qardaşı ilə danışmır. Yəni bu fitnə deyil, yəni bu səhvlərin təmizlənməsidir ki, cərgələrin təmizlənməsidir. Vallahi bu fitnədir. Kim bunu belə fikirləşirsə, onun ümumiyyətlə qardaşlıqdan xəbəri yoxdur. Qardaşı haqlarının xəbəri yoxdur kim belə düşünürsə. İslam dini bizi parçalamağa qadar eləyib, bizi əksinə birləşməyə əmr eləyib. Mən demirəm ki, bidətçilərlə birləşək, ixvanlar, kimiz ixvanlarda qayda var deyir, ittifaq etdiyimiz şeylərdə birləşək, ixtilaf etdiyimiz şeylərdə bir-birimizə üzr gətirək. Xeyr, mən əhl-i sünnətində baş verən hadisələrdən danışıram, o heç bidətlə heç bir əlaqəsi yoxdur. Bəzi qəlbi xəstə edə bilirlər ki, danışanda güya bidətçilərə bura xeyr qatır, xeyr bu onu heç bir qatmır, biz burada ancaq əhl-i sünnətdən danışırıq. Həmişə şeyxlər də bunu qeyd edirlər. Həmişə daima Şeyx Süleyman Ruhi ilə dəstəyində, həmişə sələflər arasında olan problemlərdən danışanda, bu cəhd tədif fitnəsindən danışanda, deyir qardaşlar, mənim danışdığım əhl-i sünnə aiddir. Əhl-i sünnə və cəmaət sələflər arasında baş verən xilaflardan danışıram, mən qardaşlardan danışmıram. Bir də əhlilə kəramətə ləhumun heç bir hörməti yoxdur. Mən özümüzdən danışıram. Aramızda ixtilaf düşüb, bunun həlli yolu nədir, onu fikirləşirəm. Onun həlli yolu nədir, onu həll eləmək lazımdır, ondan danışırıq. Ona görə bu məsələlərdə ədalətli olmaq lazımdır. Çıxış eləyəndə də ədalətli çıxış elə. İki dənə ayə deyəcəm, bunu qulağında sığ elə həmişə danışdığın zaman. Əgər danışacaqsansa, həmişə ədalətli ol gündən. Allah Taala buyurur ki, وَلَا يَجْرِمَنَّكُمْ شَنَآنُ قَوْمٍ عَلَىٰ أَلَّا تَعْدِلُوا اِعْدِلُوا هُوَ أَقْرَبُ لِلتَّقْوَى. Bir qövmə olan kin qüdrətiniz sizi onlara qarşı, o qövmə qarşı ədalətsizliyə sövq eləməsin. Ədalətli olun, bu təqvaya daha yaxındır. Başqa bir ayəsi Allah Taala buyurur ki, فَإِذَا قُلْتُمْ فَعْدِلُوا وَلَوْ كَانَ ذَا قُرْبَ وَإِذَا قُلْتُمْ فَعْدِلُوا وَلَوْ كَانَ ذَا قُرْبَ. Əgər danışdığın zaman danışacaqsansa, ədalətli ol günahın hətta yaxın qohumun olsa belə. Allah Taala bu ayənin sonu nədir? Bu Ənam surəsidir. Ənam surəsində Allah Taala bəzi əmirlərdən danışır və bəzi qadağalardan və bundan danışır və sonra ayədə sonra deyir ki, zəlikum vəssakum bihi ləalləkum təzəkkərun. Sonra nə deyir Allah Taala deyir ki, və ənnə hədə sirati mustaqiman fəttəbi'uh və lə tətəbi'u s-subulə fətəfərləqə bikum mən səbilih zəlikum vəssakum bihi ləalləkum təttəqun. Allah Taala deyir ki, bu Allahın sonra bir tövsiyəsidir, bəlkə fikirləşəsiniz, düşünəsiniz, sonra deyir ki, bu mənim haqq yolumdur, mənim doğru düzgün yolumdur, bu yola tabi olun və başqa yollar tabi olun ki, sizi haqq dindən bu yoldan uzaqlaşdırsın. Bu Allahın son tövsiyəsidir ki, bəlkə Allahdan qorxasınız. Bu tövsiyələr Allahdan qorxanlar üçündür. Bu nəsihətlər, öyüd nəsihətlər Allahdan qorxanlar üçündür. Vallahi kimsə bu tövsiyələrdən faydalanmırsa, getsin öz nəfsini hesaba çəksin. Allah subhanahu wa ta'ala Quran-ı Kerim'de, Bəqara suresinde 6. gün həddi aşan Yahudilər haqqında deyir ki, nə o vaxt onları meymunlara döndərdi. Allah Taala nə deyir? Allah Taala deyir ki, fəcəlnəhə nəkələn limə beynə yədəyhə və mə xəlfəhə və məvizətən lilmuttəqin. Yəni biz bunu, yəni bu hadisəni, bu kəndin sakinlərini özündən əvvəlkilərə, yəni öz vaxtına yaşayanlara və özündən sonra gələnlər üçün bir ibrət, Allahdan qorxanlar üçün bir öyüd nəsihət elədik. Yəni ona görə qardaşlar, kim ki öyüd nəsihətlərdən, dərslərdən faydalanmırsa, getsin öz nəfsini hesaba çəksin. Getsin öz təqvasına baxsın, görsün Allahdan nə qədər qorxur. Ona görə qardaş, Allahdan qorxmaq lazımdır, parçalanmaq olmaz, ixtilaflara düşmək olmaz. İxtilafa düşdüyüz, qayda şeirə haradır? Kitab sünnədir. Kitaba sünnəyə qaydın, alimlərə qaydın, elm tələbələrinə qaydın, yoxsa öz aramızda bunu müzakirə obyekti çevirməyin. Nəticəsi pis olacaq, nəticəsi də göz qabağındadır, haqlar zayi olub, qardaşlar bir-birlərinə qarşı pis münasibətdədirlər. Bu heç vaxt təmizlənmə ola bilməz, bu cəgələrin təmizlənməsi ola bilməz, vallahi bu fitnədir. Allah subhanahu taala Quran-ı Kerimdə deyir ki: "İnnel lezine ferraqu dinahum ve kanu şi'a lesta minhum fi şey. İnne ma emruhum ila Allah
ثم ينبئهم بما كانوا يفعلون. Allah Teala deyir ki, o kəslər ki, deyir, dinlərində parçalanıb firqələrə bölündülər, dəstə-dəstə oldular. Deyir, sənin onların heç bir işin yoxdur. Onların işi Allaha aiddir, Allaha qalıb, sonra onların etdikləri barəsində onlara xəbər verəcək. Şeyx Salih Fovzan Hafizahullah deyir ki, bu ayədə parçalananlara, ixtilafa düşənlərə təhdid var, hədə vardır. Qorxmursan qiyamət günü Allah Teala səninlə bunun hesabını çəkər. Ona görə ehtiyatlı olmaq lazım. Qardaşlar, bu təhlükəli məsələlərdir. Təkfir məsələsi olanda həmişə tələbələrimiz, başlıca qamət qardaş həmişə deyirdi ki, bu məsələlər sizlik deyil, qardaşlar, bu məsələlər alimlərə aiddir, tələbələrə aiddir. Lakin çox təəssüflər olsun ki, təcrih fitnəsində bu şeylər eşitmirik. Bu ifadələr səslənmir. Yəni, bu da onun əkiz qardaşıdır, Fərman qardaş demişkən. Eyni babındandır da, vaid babından, əhkam babındandır, insanlar arasında hökum vermək, insanlar haqqında qərar vermək babındandır. Yəni, hər adam bu məsələyə girişməməlidir. Niyə görə bu qapı açılıb? Təkfir qapısını bağladığımız kimi bu qapını da bağlamalıyıq. Hər adam bu məsələyə girişməməlidir. Şübhələrlə, zənlərlə, tələbələri, yəni adi sıravi cəmaatın ayağına vermək olmaz. Aralarına hizbili girib, hizbiyyə var, nə bilim, axtarıb tapsan, bəlkə aradan hiziblər çıxar, baxar, görə bunların da şübhələrdir, ya, zənlərdir bunlar. Şeyh Hüseyin Teymiyyə deyir ki, bir kəsindir, İslamı yəqin olandan sonra şək şübhələdir, o İslamdan çıxarılmaz. Eləcə də bir insanın sərəfliyi əhl-i sünnədə olmağı yəqinliklə ispat olunubsa, şəklərlə, şübhələrlə baxar, görə bu ifadələrlə sünnədən çıxmaz. Heç vaxt, əhl-i sünnə mənhəcində müxalifdir. Onun görə parçalanma olmaz, qardaşlar. İxlaf düşdü, əhl-i sünnə mənhəzi var. Əhl-i sünnədən kimsə xata eləyərsə, birinci xataya baxılır, xatanı edənə baxılır. Əgər xata eləyibsə, əgər imkan varsa, gizli şəkildə ona tövsiyə olunur. Məhəbbətlə, rifqlə, rəhmətlə nəsihət olunur, ona bəyan olunur. Və səbir olunur, həmən heç kəsi cəh təbdi eləmirlər və səbir olunur, bəlkə qayıdar və əgər qayıdmaz, o zaman təbdi olunur. Çünki səbir eləmək lazımdır, şeyxlər bizə həmişə tövsiyə ediblər. Həmişə tövsiyə olunub bu. Çünki nəfslər müxtəlifdir, insanın halları müxtəlifdir. Elə insan var, həmən qəbul eləyir, qayıdır, elə insan var, biraz ona səbir eləmək lazımdır. Biz başqa vaxt Şeyx Rabi dilimizdən düşmür, bəziləri səhərdən axşama kimi Şeyx Rabi deyir. Şeyx Rabi heç belə eləməyib, qardaş. Şeyx Rabi, Hafizahullah, bir müxalifə görəndə, bir kəsdə bir xilaf müxalifət görəndə ona nəsiyyət eləyər. Elə vaxt olub ki, ona öz arasında olub, gizli nəsiyyət olub. Və illərlə çəkib, 2 il, 3 il, elə vaxt olub, şeyx özü deyir ki, mən ona 8 il eləsinə var, deyir, 10 il eləsinə var, deyir, 15 ildir səbir eləmişəm. Nə olar, biz də səbir eləyək, deyir, xata eləyəndə niyə səbir eləmirik ki? Və yaxud da ki, xata eləyən kimi ifşə eləyirik. Hamıya bəyan edirsən, deyirik ki, mövqeyini bildirsin. Belə bəyan olmur axı, belə şəkildə nəsiyyət olmur axı, nəsiyyətin də qaydalığı var. Yəni, Zabla Buxar deyir ki, hər adam da nəsiyyətinə baxılmır. Nəsiyyət elə bilirsən, eləyə bilmirsən, çəkil qırada qoy, başqası eləsin. Şiddətlə, nə bilim, təhkil eləməklə nəsiyyət olmur. Və yaxud da ki, 2-3 nəfər ortaya düşüb nəsiyyət edir, sonra deyilir ki, bəyan olundu. Bu nəsiyyət deyil, qardaşım. Ondan da betər odur ki, insan xata eləyir, xatasından dönür və söhbət bağlanır. Üstündən illər keçəndən sonra məsələ təzədən gündəmə salınır, hər yerdə yayırlar, elə özləri yayır, sonra deyirlər ki, çıxsın, bəyan eləsin. Adam da çıxır 2 dənə, 3 dənə, 5 dənə dərs verir, o haqda bir dənə dərs verir, kitab oxuyur, dərs verir. Sonra deyirlər ki, kifayət eləmir. Yəni, insan neynəməlidir? Yəni, ta ki, kimdə xata elədi, xətasından döndü, bunu bəyan elədi. Bunu neynəməlidir ki? Yəni, dərs verəndən sonra yalvarmalıdır ki, mən sərəfin mənhəcinə salınım. Yəni, bu cür belə mövqə olmamalıdır. Yəni, bu sərəfin mənhəcinə müxalifdir. Sərəflər belə eləməyiblər. İmam Əhmədin vaxtında hamımız bilirsiniz ki, fitnə oldu. Qurana məxluq demək fitnəsi oldu. Bilirsiniz bunu. Düzdür? Alimlərdən nəsə oldu ki, İmam Əhməd kimi səbr edə bilmədi. Təvinlə də olsa dedilər. Onlardan biri də Əli İbn Mədin olur. İmam Əhmədlə bir vaxtı yaşayıb, əhl-i sünnə imamlarına olub, mühəddislərdən olub. İmam Əhməd bir ara onu hicr edir. Bir ara ona hicr edir.
Ondan incir küsür çünkü sabredemeliydi o moment. Ama insanlar demir ki onun kitablarını okumayın, ondan uzak durun, onu hiç edin. Yok, özünde sabredir. Ama bizde bu yok diye kardeşler, bizde özümüzden biri hata eləyəndə nəyinki səbəb eləmək? Xatasını fiş edirik, hər yerə car çəkirik ki, filan kəs xata eləyib, qayıtmalı, dönməlidir. Bəs gizli nəsiyyət harada qaldı, yaşda ki olunubsa və səbir harada qaldı və insan xatadan dönübsə, niyə sonra yəni əlavə deyilir ki, dönməyib, nə və yaxud başqa-başqa iftiralar və yaxud da ki, zənlər, bu əhlüsünlər mənhəcədə müxalifdir, heç kim elə eləməyib. Onun görə qardaşlar, Allahdan qorxmaq lazımdır. İnsanlar haqqında danışmaq ağırdır. Baxın, cəhd tədil ilminə, cəhd tədil ilmində hər adam bu işlə məşğul ola bilmir. Çünki birinci növbədə insanda ixlas olmalıdır. Yəni, danışanda Allah üçün danışmalıdır, nəfsinə görə yox. Mənim səndən xoşum gəlmirsə, səndən bir dənə xata gördüm, həmən səni fiş eləməməliyəm. Eləyirəmsə deməli, məndə problem var. Həmisi elm olmalıdır. Cahilcəsən danışmaq lazım deyil. O taksi şoförləri kimi və yaxud da ki, dükanda oturub ətir satır, işi gücü ancaq hər gələnlə danışır. Və yaxud ki, o bərbərlər kimi hər şeydən xəbər var, hər şeydən danışır. Çünki bərbərdə hər cür insan gəlir yana, hər mövzuda danışırlar, bundur informasiya çoxalıb. Və yaxud da ki, ət satan və s. Qardaşlar, bu, hər adam buna yaxınlaşmır. Bu elm elə bilirmiş, bunu ancaq elm əhli. Bunu itqan elə adamlar danışmalıdır bu məsələdə. İxlas olmalıdır, əməl olmalıdır, elm olmalıdır. Həmçin səbir. Həmçin səbir eləmək lazımdır. Qardaş, bir müxalifə səbir eləmək lazımdır. Əgər bu müxalif sənin özündəndirsə, səninlə bir səhvdə duransa, sənin əqidəndə, sənin mənhəcindədirsə, sən buna səbir eləməlisən də. Biz bir də əhlinə danışmıram. Yenə deyirəm, mən bir də əhlinə danışmıram. Mən öz aramızda olanlardan danışıram. Öz içimizdə, öz tələbələrimiz arasında o fitnələrdən danışıram. Öz şeyxlərimiz arasında o fitnələrdən danışıram. Mən qıraqdaşlardan danışmıram. Hansısa bir səfeh birdən fikirləşər ki, mən burada hizbilərlə birləşməyə vaxt ixvanlarla və yaxud kimdənsə, xeyr, mən heç kimlə birliyə çağırmıram. Mən birliyə çağıran deyirəm ki, əhl-i sünnənin səhih əqidəsinin səhih üsullar üzərində birləşmək lazımdır. Bundan o tərəfə birləşmək olmaz. Başqa şey birləşirsə biz ona birləşə bilmərik, çünki bizim mənhəcə ziddir, biz səhih sünnə üzərində birləşirik, səhih əqidə üzərində birləşirik. Hə, kim bu üzərə birləşmək istəyirsə, əlhamdülillah, çox gözəl. Ona görə qardaşlar, yenə deyirəm, nə danışırsa Allahdan qorxun. Əhli deyilsənsə danışma inan. Bir də əhlindən danışmaq lazımdır, həm də tələbələr danışırlar. Elə bir tələbə tanımıram ki, bir də əhlindən danışmasın. Lazımı qədər də cəhd tədinin xəbərləri var, danışırlar. Amma sıravi cəmatı bura qatmaq lazım deyil. Onlara povod şərat yatmaq lazım deyil ki, onlar çıxıb şeylərdən danışsınlar. Baxın, Allah subhanətə Quran kəmdə nə deyir? Deyir ki, ولا تكونوا كالذين تفرقوا واختلفوا من بعد ما جاءهم البينات واولئك لهم عذاب عظيم. Deyir ki Allah Subhanahu taala dinlərində parçalanıb ixtilafa düşənlər kimi, yəni onlara açıq-aydın dəlillər gəldikdən sonra parçalanıb ixtilafa düşənlər kimi olmayın. Yəni onlar üçün şiddətli, əzəmətli bir əzab vardır. Allah subhanətə bu ayəni nə vaxt deyir? Baxın, indi qeyd edəcəm ayədən sonra deyir. Allah təala deyir ki, وَلْتَكُمْ مِنْكُمْ أُمَّتٌ يَدْعُونَ إِلَى الْخَيْرِ يَأْمُرُونَ بِالْمَعْرُوفِ وَيَأْمُرُونَ بِالْمَعْرُوفِ وَيَنْهَوْنَ عَنِ الْمُنْكَرِ وَأُولَٰئِكَ هُمُ الْمُفْلِحُونَ Allah subhanətə deyir ki, sizdən deyir, xeyrə dəvət edən, yaxşılığa əmr edib, münker əməllərdən çəkindirən bir tayfa, bir dəstə olsun. Onlar nicat tapanlardır. Yəni, ayənin mənası onunla ibarətdir ki, qardaşlar, yəni, yaxşılığa əmr etməyiniz, münkərdən çəkindirməyiniz təfriqatçılığa, parçalanmağa səbəb olmasın. Və buradan da görsənir ki, Peyğəmbər s.ə.v. mutavatir şəkildə, rəvayətün hədislərdə, Peyğəmbər s.ə.v. imamların, əmirlərin, sultanların zülmünə qarşı səbr etmək əmr edib. Demək sənə qədər bir yaxşılığa əmr edirsənsə, xeyrə çağırırsansə, münkərdən çəkindirirsənsə, bu yolda səbr eləməlisən də. Yəni, həmən ta ki, əmr elədin və yaxud da nədəsə çəkindirdin və həmən sənin dəvət və icabət eləməlilərsə, sıradır kimisə cəhl eləmək lazım deyil, səbr eləməlisən. Elə də Peyğəmbər s.ə.v. nə deyib? Deyib ki, zalimların zülmünə, yəni, əmr sahiblərindən, sultanların zülmünə səbr eləmək lazım. Nəyə görə? Bu şeylər nə üçündür?
Bu getdim ayə və hədis bizə öyrədir ki, yəni parçalanmamaq üçün, firqələrə bölünməmək üçün gərək səbir eləyək. Aydındır qardaşlar. İndi bu gün aramızda ixtilaf düşüb səbir eləməliyik də. Həmçinin Peyğəmbər s.ə.v sünnəsi də, həyatı da, sirası da buna sübutdur. Misal üçün Peyğəmbər s.ə.v vaxtında Qazvatı Bəni Mustalaq, yəni Bəni Mustalaq döyüşündə bir hadisə baş verir. Baxsa sünnədə misal gətirəm, sirada misal gətirəm. İxtilaf düşür müsəlmanlar arasında, ənsarlarla mühacirlər arasında ixtilaf düşür. Bir münafiqin fitnəsinə görə. Yəni bu fitnədən Abdullah ibn Ubey ibn Səlul münafiqlərin başçısı olur da istifadə edir. Və görür ki, həm də müsəlmanlar fikirləşir ki, parçalanıblar. Qoy bunları deyir, mən neyim, fitnəyə salım. Və nə deyir? Fikirləşir ki, bunlar parçalanacaq, işimi rahat görəcəm. Deyir ki, biz Mədinəyə qayıtdığımız zaman izzətli olanlar, yəni özlərini qəsd edir. Zəlil olanları, yəni ki, zəif olanları Mədinədən çıxardacaq. Zəlil olanları, zəif olanlar kimlər deyir? Müsəlmanlar izzətdir. Bu meşdir sahabələrdən biri işdir. Gedir Peyğəmbər s.ə.v xəbər verir. Ömər radiyallahu anh deyir ki, ey Allahın icazə verin, boynunu vurun. Peyğəmbər s.ə.v nə deyir ona? Deyir, ey Ömər, deyir, sonra elə bilərlər ki, Məhəmməd öz əshabını öldürür. Ha? Peyğəmbər s.ə.v bunu niyə eləmədi? Çünki bilirdi ki, bunu eləsə fəsad olacaq. Münafiqlər bundan istifadə edəcək. Ümmət parçalanacaq, sahabələr arasında təfriqatçılıq düşəcək. Çünki artıq, yəni onların mənədə bildiniz iki dənə qəbilə vardı. Əvs və Xəzrəc qəbilələri. Yəni onlar İslam'a girmişdi, lakin bunların arasında münafiqlər də vardı. Və hər biri sonra başlayacaq ki, qisas almağa, qan davası eləmək, münafiqlər bundan istifadə edəcək, müsəlmanlar toqquşa bilərdi. Peyğəmbər s.ə.v bu fəsadı görüb, bilib ki, qabaqda bu fəsad ola bilər. Ona görə Peyğəmbər s.ə.v nə deyir? Deyir ki, elə bilərlər ki, Məhəmməd öz əshabını öldürür, qoymur Ömər öldürməyə. Niyə görə? Səhvlər parçalanmasın deyə. Münafiqlər var ha yanlarında. Onlarla İslam müamiləsi aparırlar ki, müsəlmanlar parçalanmasın deyə, ixtilafa düşməsin deyə Peyğəmbər s.ə.v belə bir əməl eləmir. Bizim halımız ondan yüngüldür axı, biz niyə görə dağıdırıq bir-birimizi, niyə görə bir-birimizin haqlarına giririk, niyə görə? Başqa bir misal, yenə Hüneyn döyüşündə ənsarlar arasında ixtilaf düşür. Daha doğrusu, yəni Hüneyn döyüşündə qənimətlər paylananda Xavazilərindən başçısı gəlib deyir ki, yəni Zülxüveysara, gəlib deyir ki, ey Allahın Rəsulu, adil ol. Peyğəmbər s.ə.v. nə deyir ki, əgər mən vay sənin halva, əgər deyir, mən adil olmayacaqsa, kim adil olacaq? Nə deyir Ömər ibn Xattab radiyallahu anh? Deyir, ey Allahın Rəsulu, icazə ver, onun boynunu vurum. Peyğəmbər s.ə.v. nə deyir ona? Deyir ki, yox Ömər, elə bilərlər ki, Məhəmməd öz əsabını öldürür. Deməli, fitnə olmasın deyə, parçalanma olmasın deyə və münafiqlər də bu haldan istifadə eləməsinlər deyə Peyğəmbər s.ə.v. uzundığın başını vurmur. Düzdür? Yəni, Peyğəmbər s.ə.v. baxın, bütün hadisələrdə, ifq döyüşün, ifq hadisəsində aşanamıza böhtan atırlar, atırlar. Baxın, hətta bu böhtanda belə bəzi sahabələr belə bu böhtana uyurlar. Bu fitnəyə məruz qalırlar, münafiqlərin sözünü təsdiqləyirlər. Yəni, bu çətin, ağır məsələdir, qardaşlar, çətin bir haldır. Lakin Allah Rəsulü, baxın, o hasələrə neynir? Sahabələrdən o fitnəyə məruz qalanlara, o böhtanı yayanları Peyğəmbər sallallahu aleyhi ve sellem şəriət hökmü ilə onlara hədd kəsir. Lakin münafiqləri heç nə eləmir. Ona görə, qardaşlar, dəvətdə səbir eləmək lazımdır. İxtilaf düşdüsə səbr eləmək lazımdır. Bunu alimlərə, elm tələbələrinə qaytarmaq lazımdır. Həmən hər şeyə reaksiya vermək olmaz. Birinci sən əhli deyilsən, bu şeydən danışma, səkil dur qıraqda. Qoy əhli olanlar danışsın. Qoy öz aramızda özümüz bunu müzakirə eləyək. Qıraqdan fəttənlər, nəmmamlar olmasa məsələ çoxdan çözülmüşdü, həll olunmuşdu. Lakin çox təəssüf olsun ki, bəzi tələbələrimiz ətrafını elə bir insanlığa yığıblar ki, onlar İşlər ancaq qızışdırmaqla, nə bilim, səs yazıda göndərmək, paylaşmaq, fitnəkarlıq eləməklə məşğuldular. İslah tərəfi görsənmir hələ ki. Allah sonunu yaxşı eləsin. Ona qardaşlar, sizə tövsiyəm odur ki, Allahdan qorxun.
Allahdan qorxun, ixtifa düşməyin, parçalanmayın, bir-birinizin haqlarını zay eləməyin. Vallahi qiyamət günü hər birini soruşacaqsınız. Kim ki bu fitnədə iştirak edirsə, kim ki bu fitnənin alovunu yandırırsa, vallahi o qiyamət günü Allah qatında soruşulacaq. Allah da ondan soruşacaq. Sonda Allahdan diləyirəm ki, Allah subhanahu wa ta'ala bizi eşitə faydalar etsin. Və bu nəsiyyətimi və ya bu kiçik bir dərsi Allahdan qorxanlar üçün bir fayda eləsin. Bir ibrət eləsin, bir nəsiyyət eləsin. Və sallallahu və səlləm alə nəbiyyina Muhammed və alə alihi və sahbihi əcməin.